unutmaq istərəm. Özüm-özümdən bir daha ayrılıb haçalanmayım. Gecələr yatıram bir fikirlə mən. Səni düşünmüyüm, səni anmıyım. Bu elə bir qayğı ki, bu elə bir qəm ki, azdırır minilli yolundan səni. Gündüz də gecədə düşünürəm ki, gərək düşünmüyüm heç zaman səni. Unudar xəyalında, fikrində, təkcə unutmaz ürəkdə sevən sevəni. Mən özümə unut dedikcə, özümü unudub tapıram səni. Unudum deyirəm, ancaq nə fayda? Yadımdan çıxmırsan, düşürsən yada. Eşkimin odunu söndürə bilməz. Qəzəbim sel aşıb, daşsa da.